ATV və Soy Production'ın birgə layihəsi. Baxdıqca baxılan kanalda ATV və Soy Production'ın təqdimatında axşamın oyunu başlayır. Azər axşam yenə ulduzları başına topladı. Dır-dır-dır-dır-dır. Bəyaz gecələr, gəl Roxana tez. Dəvətimizi qəbul edən iştirakçılarımızla tanış olaq. Keyxanım obrazına möhür vuran Ülviyə Əliyeva. Həmişə rəisinə sadiq olan stand-upçı Həsrət Həsrətov. Gündən günə populyarlaşan aparıcı aktyor Əkbər Əlizadə. Həm aparıcı, həm aktrisa, həm də qəşəng qız Roxana İmir. Komandanın kapitanı, fitnes ustası Vüsalə Aviyeva. Rəqib komandanın kapitanı, şef barmen Famiz Hüseynov. Axşamınız xeyir olsun, dəyərli tamaşaçılar, xanımlar və cənablar. Hər birinizi ATV-də, şənbə günündə istirahətə dəvət edirəm. Əslində isə istirahətlə bərabər yarışa. Axşamın oyunu efirdədir. Bəli, bugün də komandalarımız hazırdılar və komandada çox aktiv iştirakçılar var. Əvvəldə bir-birini tanıyanlar var, çox mehribancasına görüşürlər. Arzum budur ki, verilişin sonunda, oyun bitəndə də qalib olanla uduzanlar bu şəkildə sağollaşa bilsinlər. Bəli, biz bunu arz edirik. Burada bir oyunlar başlayacaq ki, gəl görəsən və ən çox da ümid edirəm ki, burada oynayanlar daha çox kapitanlar olacaq. Çünki pulu qazanan kapitanlardır, bəli. Komandanıza şərti bir ad seçə bilərsiniz. Bir üç bacı. Üç bacı olsun, üç bacı. Yeriniz rahatlı mı? Allah. Bilirsiniz nəyə görə? Səbəb Emba Wood-dur. Emba Wood-a təşəkkürlər. Eyni zamanda biz Karaca'ya dərin təşəkkürlərimizi bildiririk. Və mən sizi bura bugün həm istirahat etməyə, həm də yarışa dəvət elədim. Və deyim ki, bu yarışmada məbləğ qazanılır. Bu məbləğ qazanılır və humanizm nöqtəyi nəzərdən təclənməyi düşünür. Deməli, biz artıq bir veriliş çəkmişik, bu ikinci verilişdir. Dekabr ayının 31-nə qədər bütün verilişdə yığılan məbləğ, o pul məbləği hər hansı bir uşaq evinə, yeni il şənliyinə xərclənəcək və bu humanizm hərəkətinizə görə, addımıza görə sizə təşəkkürümüzü bildiririk. Minnətdarıq, çox sağ olun, gəlmişsiniz. Və nəhayət, yarışa başlaya bilərik. Nəsə sualınız varmı? Deməli, komandanın adı nə olsun? Üç bacı komandası burada. Bermud üç bucağı. Deməli, üç bacı və Bermud üç bucağı onları batırmaq niyyətindədirlər. Beləliyə, dəyərli dostlarımız, artıq komandaların adları müəyyənləşdi və biz birinci tura başladıq. Bastalama damarını, damarını, qaralda qaralda qanını, qırma qanadını, bastalama damarını. Hələ ki, hər şey yaxşıdır. DJ alqışlar rica edəcəyəm gürültülü. Çox sağ olsun, minnətdarıq. Bəli. Və keyfiniz kökdür. Hiss edirəm ki, istirahətə hazırlaşmışsınız. Yarısa getməyə hazırlaşmışsınız. Və gedə bilərsiniz komanda şəklində. Sürücünüz kapitanlar olacaq. Və vacib olan nədir, dəyərli kapitanlar? Bura oturduq. Bizim iştirakçı dostumuz oturan kimi ona sual verməliyik. Hara geysən, aya, hara geysən. Bu, çünki turun adı ilə hara geysən, aya, hara gedirsən. O da gedəcəyi ünvanın adını çəkmədən, başqa sözlərdən istifadə edərək sizə anlatmağa çalışacaq. Tapdığınızda həmin iştirakçı duracaq, o bir səyləşəcək. Burada 90 saniyə vaxt olacaq hər komandanın. 90 saniyədə nə qədər çox ünvan tapsaz, o qədər də xalınız olacaq. Yəni, hər tapılan ünvana bir xal qazana bilərsiniz. Kimin əvvəl başlayıb başlamamağı məsələsində fərq eləmir? Başlamağı kim cürətdir? Üç bacı yoxsa Bermud üç bucağı? Bermud üç bucağı da cürətlidir. Cürətlidir. Elə isə onda Bermud üç bucağı ilə başlayaq. Kapitan! Thank you.
oturayım. Hə, sənin maşının sağla gedən maşınlardan. Bəli. Və indi isə iştirakçılarımız gəlin bura ikiniz də. Birinci turda birinci komandanın 90 saniyə vaxtı getdi. Hara gedirsən, aya, hara? Deməli, alması da var, ağ alma. Ağ alması var oranın. Bu bax. Düzdür. Bəli. Vay, vay, vay. Tez, tez otur. Maşını sür, maşını sürəcəyik. Soruş, soruş. Amerika. Yox. Hollandiya. Salı ver. Hara geçsin, aya, hara. Deməli, elə bir yerdir ki, hündürlüydü. Ona nə deyirlər? Hündürlüydədir. Efel biləsin. Yox. Daş torpaqlıdır, daş qalaqlıdır. Nə olur hündürdə baxırsan, deyirsən... Bax. Ay, sağ ol. Aya. Düz dedin onu. Əvvəlinə söz artırmalısan, o dağın əvvəlinə söz artırmalısan, ot da alovlu olur. Yanardağ. Düzdür. Bəli, yanardağ tamamilə doğrudur. Aha. Hara geçsin, aya, hara? Şəhərin mərkəzidir. Bütün turistlər gələndə ora göstərir. Qarqovu? Yox. Başqa? Bakı. Tarixi abidədir. Qız qalası. Hara geçsin, aya, hara? Stop! Bəli, belə vaxtınız tamamdır. Vaxtınız tamamdır. Hadi, qardaşınız, canı qoyduk bura. Canı qoyduk bura. Beləklə, Bermud üç bıçağı. İndi sonda mən deyəcəyəm tur bitəndə neçə doğru cavabınız var idi. İndi isə üç bacı komandasının baş bacı gəlsin bura. Təşəkkürlər. Beləklə, dəyər dostlarımız, indi isə yola düşəcək komanda üç bacı komandasıdır. Dəyərli kapitan, mütləq şəkildə sual ver, hara geysən, ayaya, hara geysən. O sual verməyincə danışmayın. Beləliklə, hazırsınızmı? İkinci komanda üçün, üç bacı üçün səyahətə ayrılan 90 saniyə vaxt getdi. Ay Allah. Hərə geysən, ayaya, hərə geysən. Şşş, üçün ölkədir. Səhralığı var, piramidaları var, Misir. Doğrudur. Oğlum, mən necə yürüm? Hara geçsən, hara geçsən. Qonaqlar gəlirlər, hamı ora gedir baxmağa, eləməyə. Bizim orada keçmişimizdir. Keçmişimiz var orada. Möhkəm danışın. Pas ver. Yəni elə ki... Pas deyə bilərsən. Pas. Gəl, gəl, o bizim. Deməli... Orada ingilisə danışırlar, hündür-hündür binaları var, iki gülləsi vardı, partlatdılar. London? Yox, iki gülləsi vardı, partlatdılar. Bayrağında 50 dənə ulduz var. Oho. Bir bayraqda 50 dənə ulduz var. Göy və qırmızı rəngdə belə xəttlərdir və... Pas. Pas deyirik, pas deyirik. Həsrət, tez oluyor. Yəni, tamam, ümid etsən, pasa vaxta bara. Maşını heç almışsa, ondan danışma. Gönə bir. Tez, vaxt gelin. Gönə elə bir ki, pas. Gəl buna bax, sözə bax. Sözə baxma, bana gözlər. Deməli, bu yaxınlarda çox gözə bir məkan açıldı. Deməli, dəniz kənarı parkdadır, amma yeni parkdadır. Əsas onu ilə hamı tanır ki, bu yeni parkdır. Dəniz kənarı parklara köynəsi də var. Təzəsində də bizim fəxrimiz olan bir məkan var. Orada dünyanın ən hündür, adını deyə bilmirəm, nə var? Oyla başlıyor meydan. Dəmişkələr yeni parklara... Stop! Çox təəssüf, çox təəssüf, çox təəssüf. Alqışlayırıq komandanı xarş edirəm. Alqışlayırıq komandanı, alqışlayırıq. 4 dənə söz sizdə, siz də alqışlamağa dəyər, heç olmasa birini tapdınız. Alqışlayırıq. Alqışlayırıq. Biz isə hal-hazırda yola düşürük, dəyərli dostlarımız. Yolumuz ikinci turadır.
ikinci turdayıq. Buna Paris paxtalı deyirlər. Mən isə çıldaq deyirəm. Niyə? Biləcəksiniz. Komandalar, Bermud Üçbucağı və Üçbacı komandası diqqətlə qulaq asırsınız. Bu yarışmanın adı Paris Patladıdır. Mən sizə çıldaq deyirəm, çünki bu məqamlar da burada baş verəcək. Ən vacib olan odur ki, bu qab heç birinizin yanında partlamasın. Çalışın ki, rəqibin yanında partlasın, çünki o partlama sizə iki xal qazandıracaq. Hamınız oynayacaqsınız növbə itibarilə. Hər komandadan bir nəfər bura gəlib cütlük yaradacaq. İlk olaraq komandanın kapitanları dəvət olunur, buyursunlar. Siz bura. Siz bura. Və bir daha oyunu anlatmağa çalışacağım. Qab siz tərəfdədir. Kağızı götürürsünüz. Belə açıb oxumaq olmaz. Kağızı açdınız, belə oxuyursunuz. Sözü gördünüz. Qoyun kağızı bura. Anladın onlara başqa sözlərlə. Tapdıqdan sonra qabı itəliyirsiniz. O kağızı yerə ata da bilərsiniz oxuyandan sonra. Oxudunuz, atın yerə ən yaxşı, həmən atın yerə. Eyni şeyi də siz edəcəksiniz. Vacib olan odur ki, qabı bura itəlsin. Və bu masadan kənara uzaqlaşmaq olmaz. Yəni, bu mənim yanımdadır, mən kağızı götürüb gedib obsi məhəllədə oxumuyum. Anladınız mı? Elə burada oxuyuruq. Kağızı açdınız, oxudunuz adı atın yerə. Və vacib olan odur ki, sizin vaxtınız var. Bu vaxt ərzində tələsmək lazımdır. 90 saniyə vaxt verəcəm sizə. Hazırsınız? Belə ilə bayaq oyuna başlayan komanda kim idi? Siz idiniz. İndi oyuna siz başlayırsınız. 90 saniyə vaxtınız var, hər ikinizə aiddir. Birinci mövzumuz, yəni burada olan sözlər kosmosla bağlıdır. Mövzu kosmosdur. Hazırsınız mı? Kosmosda olmuşsunuz? Mən 4 dəfə olmuşam. Bəli. Deməli, siz çox imkanlısınız. Yox, sadəcə məni məcbur göndəriblər. Belə ilə diqqət. Vaxt getdi. Söz at yerə. Başa sal, söz at. Başa sal, söz nə? Pas, pas. Pas! Uçur, yerdən səmaya qalxır. Necə? Yerdən səmaya qalxır. İnsanlar tərəfində. Raket, ötür qabı. Bir taxtarırsan, tez ol da sən. Aha. Baxırsan. Əlinə göstərmə olmaz. Əlinə göstərmirik, sözlə. Göstərmirik. Nə oldu? Pas. Pas deyil. Teleskop düzdür. Düzdür, düzdür. Ötür onu qabı, qabı ötür. Qabı ötür. Neyini sən, qabı ötür. Əlinə göstərdi axı. Düzgün deyil, əlinə göstərdi. Əlinə göstərmədim. Oyna, oyna, davam edin. Əsas partlamaqdır, söz deyil. Səmada. Yox, o birisi böyük. Güneş. Hə, əsas partlamasın. Söz o qədər önəm daşımır. Tez yer atma, oxunur yerdən bana. Bir oxuya bilər. Artıq başa. Əzib at kağızı yerə. Kələmə qabı, qab səndə qalır. Başında kesi. Göstərmək olmaz. Göstərmək olmaz dedik. Paska. Skafandır. Uzaya uçur. Uzaya uçur. Uzaya uçur. İlk insan. Çox təəssüf, çox təəssüf. Nə idi o söz? Uzaya uçur. Nə idi o söz? Yuri Gagarin, uzaya uçur. Adam bunu dinlədim. Yuri Gagarin, birinci kosmosa uçan. Yuri Gagarin, birinci kosmosa. Laykadan sonra oldu da. Laykadan sonra. Bəli, çox təəssüf. Alqışlar rica edirik. Bəli. Ən vacib olan ruhdan düşməməkdir, xahiş edirəm. Mən bayaqdan görürəm ki, Əkbər kapitanı daim... Bəli, didik-didik eləyib kapitanı. O kapitan olmağına peşman olub, deyəsən. İndi isə yarışa gələcək ikinci oynayacaq insanlar. Raksana və Həssət, gəlin bura, xahiş edirəm. Ümidli sənədir. Vuuu!
Mən xahiş edirəm, əla rəqs edirsiniz. Amma istəmirəm ki, bu verilişdə yalnız bu ilə yadda qalasınız. Həm də oyunla yadda qalmaq lazımdır. İndi başlayacaq Raksana. Sözü, deməli, nədir sözlər? Alışveriş, shopping. O ilə bağlı sözlərdir. Və çalışın ki, sözü oxuduqdan sonra əzib atasınız. Çünki açıq şəkildə düşəndə o ad oxunur. Əzib atın kağızı və başa salmağa çalışın. Anladınız? Başa düşdün? Nəysə, məndə də olur hərdən belə əsəbləşim özümdən çıxıram. Və hazırıq mı? Hazıram. Beləliklə, sizə aid olan 90 saniyə vaxt getdi. Əynimdə nə var? Paltar. Sonra? Geyim. Sonra, geyim. Geyim. Aya sən, nə oldu? Oynama, oynama. Aya sən, həssiyyətdə qoyma bizi. Bak, il dəyişir, onu dəyişir. Həssi, geyim. Onun da, onun nəyə yeni şeylərə çıxırlar. Kolleksiya, kolleksiya. Yəni, sabahdın bilər, nə bilir? Ən populərdir, indi populərdir. Kürən! Kürən! Ayda, nə kürən, nə kürən nədir? Bak, elə bir ki, bak, yəni, bu il, bak, budur, ha, bu il budur. Hürət! Tez elə, Raksana, tez elə. Tez açmaq getdi, tez elə. Tələsmə, rahat-rahat başa salın. Bayaq dedilər o sözü. İndi... Təsir! Yox, dəbdə olan nədir? Məsələn, bu il bu dəbdədir. Onun başqa türü? Rəng. Sonra... Yox. Yox, dəbdə. Mən bildim. Sözü bizə. Yox, məsələn, modan başqa sözü nə deməkdir? Məsələn, yox, yox, məsələn, bu marka həmişə... Yeni modu, yeni geyim. Paste, bak gelin. Paste, obisi rahatlar, tez. Rahat, rahat. Bu nedir? Saat. Gösteren olmaz. Gösteren olmaz. Sözle, sözle. Lerziyik. Yok, yok, başka bir lerziye, sırgaya ne deyirlər? Ümumilikte. Ümumilikte ne deyirlər? Ne demiyorlar? Müjden ya. Yok, ayşak. Dedi, dedi, Allah bitti. Vəziyyət biraz düzəldi deyəsən, Əkbərin keyfi də düzəldi. Və Əkbər bu oyunda özünü daha çox kapitan kimi aparır. Yox, nə rahatlıq keçirdirəmə hamısını yerinə danışır. Amma mən elə bil ki, eşitdim bu sözü, brend sözünü, elə bil ki, eşitdim. Məndən eşitdim, siz ondan da bakın. Ola bilər, ola bilər. Nəysə, beləliklə bu turda, bu turun ikinci yarışmasında siz üstələdiniz. İndi isə iki xal sizin oldu. Və indi isə Paris patladı və ya Çimdağ yarışmasında bayaqdan yerində qaynayanlar oynayacaq. Beləliklə, indi bu turda yarışmada aslar yarışacaq. Onlar həmişə tərəf müqabil olublar və bir-birlərini çox yaxşı başa düşüblər. Yaxşı ki, onlar eyni komandada deyirlər. Yoxsa çoxdan bu oyun bitmişdi onların xeyrinə. Bəli, bəli. Beləliklə, indi isə siz başlayacaqsınız, xanım. Nəsə ürəyəmə damı ki, məhmüzümə partlayacaq. Əsas odur ki, üzümə qayıtmasın. Partlamaq boş şeydir. Amin. Beləliklə... Sizə ayrılan 90 saniyə vaxt getdi. Gələn başına gəlsin, ürəyində gələn başına gəlsin, ürəyində gələn başına gəlsin. Vaxt gedir, vaxt gedir. Gəminin balaca forması. Şey... Gəminin balaca forması. Yaxdı.
Biraz başqadır, başqadır tez-tez. Ona biraz balaca olur. Yaxtadan biraz balaca. Gəmidir, yaxtadır və odur. Balaca yaxta. Yaxta, bura tez elə. Şey, pastır. Pas, pas. Pastır, rahat sözdür. Pas nədir? Allah haqqı pastır. Pastır deyil, pastır. Hə. Ay da, da onu tapın. Nə bilirsən? Uya, baxdırsən. Pes, pes. A. Heyvandır. Heyvandır. Adətən avtomobillərdə onun sürəti onunla ölçülür. At. At nə? At sürəti. At gücü. At sürəti. Gücü. Ötür. Tez. Ya, bu nədir? Niyə açılmır bu? Tələsmə. Rahat. Çük. Göstərmək olmaz. Göstər, başqa söz. Göstərmək olmaz. Başqa söz. Layla, hala qoymuş sapları. Tələsmə. Bax, bir dəqiqə mənə ötürəcəm, mənə mənim üzrümdə partlayacaq o. Tez. Gedirsən birdən, nəsə baş verir. Hadisə. İki avtomobilin toqquşması. Avariya. Azərbaycanca. Kəsat üzrü. Zaldan demirdim, xayiş eləyəm. Şəffaf olsun oyunumuz, çox xayiş eləyəm. Xayiş eləyəm, nəsə çıxdı, idi partlayacaq üzrümdə aldım. Yoxda, gəl, cavab partlayacaq. Var. Eynəklərin üstünə oturmuruq, və dəyərli dostlarımız. Burada bir məqamla üzləşdim mən. Nə baş verdi? Bəli, baş verən odur ki, mən sizin komandanın arxasına dayanmışdım, oradan qəza deyən olmadı. Qəza kəlməsi auditoriyadan gəldi. Bəli. Ona görə də... Avariya dedim. Avariya qəbul olunmur. Avariya qəbul olunmur. Qəza. Bəli. Avariya qəbul olunmur. Qəza deyilməlidir. Mən tərcümə elədim. Tərcümə eləmək olmaz. Avariya demək olmaz. Qəza sözü işlədilməlidir. Ona görə də son turdakı iki xalı hərənizə bir xal verirəm. Bu turda hər komanda üç xal qazandı. Üç sizdə. Aydındır mı? Biz sizə davam edirik, dəyərli dostlarımız. Növbəti tur başlasın, amma bu dəfə diqqətli olun, xahiş edirəm. Dəyərli dostlarımız, biz davam edirik, dəyərli dostlar. Və əlbəttə ki, yarışma da davam edir. İndi çox maraqlı bir yarışmamız var. Bu zərflərin içərisində ifadələr var, məsələn, dır-dır, bır-bır, zır-zır. Onlardan birini kapitan seçəcək. Seçəndən sonra ona göstərilən mahnıları həmin ifadələrlə istifadə edərək oxumağa çalışacaq. Məsəl üçün, belə bir mahnı olacaq. Tutaq ki, seçdik, ha-ha-ha. Ha-ha-hanı seçmişik və mahnı oxuyur. Qırmızını seçin və burada hansı ifadə var görək? Dır-dır. Dır-dırdan istifadə edərək sən bu mahnını başa salacaqsan. Mahnını deyəcəm, mahnını tapan insan kim olsa, o gələcək, sən əyləşəcəksən, o başa salacaq. Kim tapsa, o gəlir. Aydındır mı? Yəni, komanda üçün fərqi yoxdur kim xal qazandır. Amma kim tapsa, o gəlir. Mahnıları yaxşı bilirsinizmi? Normal. Yenə 90 saniyə vaxtınız var. 90 saniyə ərzində daha çox tapılan mahnı daha çox xal deməkdir. Hazırıq? Hazırıq. Və dildirdən başqa şey olmamalıdır. Beləliklə, vaxt, alqışlar, vaxt getdi. Dır. Bəli, vaxt, gəl, Roxana, tez.
Pas. Pas, gedə iləş gəl. Nə danışır ta? Bilmədi. Bəs deyirsən bayaqdan bilirəm mahnıları. Ay, bəri, bax, bəri. Onu oxuyursan axı. Oxu. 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 Oxu da. Sən mənim, mən sənin. Pas, əyləşin, gəl, Əkbər, gəl, Əkbər, gəl. Sən deyəsən daha yaxşı qalasan. Dır-dır-dır-dır. Dır-dır-dır-dır. Bravo! Gecələr, gəl Raksana tez! Bilmirəm. Pas, dur get, vaxt gedir, tez elə. Gəl, görə, hə. Kukla mahnısını da qoyardın sonra. Raksana necə? Dır. Nə? Dır. Bu bütün mahnılar eyni oxuyur. Dur gəl otur. Otur, pas. Gəl gələk. Dır. Gəl istəsən. Gəl Raksana, nə oldu bəs? Tapa bilirsən, oynaya bilirsən. Tam. Bitti. Təşəkkürlər, çox sağ olun. Bax, bitti. Bəli. Yerimiz rahatdır mı? Enbavu çox rahatdır. Alqışlar Enbavuda, təşəkkürlər. Yerimiz rahatdır. Və siz tamaşaçılar da Enbavudla yerinizi rahat edin. Davam edirik. İndi yarışmada ikinci komandadır. Yadda qaldı, neçə mahnı tapdınız? 4. 3. Üç. Seçin. Mən uşaqlıqdan sarı deyirlər ona görə. Doğrudan, saçın da sarı deyirlər. Yox, indi qaradır. Beləliklə, maç. Ay, sağ ol. Bəli, maç-maçla. Bəli, yaxşı damla, maç. Amma dırdırdan yaxşıdır da. Dırdırdansa maç-maç yaxşı. Mən bütün evə maç-maç arzu edirəm, dırdır yox. Bütün evlərə, bütün ailələrə. Beləliklə, 90 saniyə vaxtınız var, maç-maç deyərək anladacaqsınız. Maç-maç deyin, görün maç-maç. Maç-maç. Yox, yaxşı, vərdiş var, deyə bilir. Beləliklə, vaxt getdi. Maç-maç-maç-dayım. Olmamalıdır. Maç. Pas, gəl. Pas, yox, davam edin. Gəl, qoy dəyişək, tez ol, gəl görək. Dəyişək, qoy dəyişək ki, bəlkə tapdılar. Maça. Maça, nədə? Yox. Pas deyilə, qurban, pas deyilə. Maça. Adı görək, dur, pas deyilə. Pas. Maç. Bir vəfa. Gəl görək. Maç oldu. Biz devam edirik değerli dostlarımız. Tabii ki bu turda diğer bu düşmüş canı galip geldi.
Kamalov, təşəkkürlər auditoriya. Hazırsınız mı dəstəyə, hə? Hazırdırlar. Və dəyərli dostlarımız, turumuz var. İndi növbəti turda himcim turudur. Yəni, burada söz yoxdur. Ağızla başa salacağınız sözü demək yoxdur. Sadəcə tapan insanlar, kapitanlar, siz onlara kömək üçün axtardığınızda sözləri çox deyin. Məsələn, tutaq ki, nərdivan, vedrəf, nə qədər çox söz işlətsəz, ola bizim ki, axtardığınız söz elə odur. Həmin o insan deyəcək ki, bəli, odur. Və doğru cavabı eşitdikdə dəyişəcək. Mən kapitanlar nə edəcək? Kapitanlar hələniz dayanırsınız, bax, burada. Gəlin bura. Biriniz burada, biriniz də burada. İki sözü isə deyim, belə göstərək ki... Qalxırıq ayağa. Siz ikiniz burada. Nə oldu? Qocalıq da bir şey deyil. Siz ikiniz burada. Gözlü düşməni olarsan. Bəli. Babut məni buraxmaq istəmir. Yox, yox, belə sıra kimi dayanaq. Bəli, sıra kimi dayanaq. Və sözü hər ikinizə göstərirəm. Eyni zamanda gedirsiniz, başa salırsınız. Sözü tapanlar, tapdığınız sözü ucadan deyin. Ki biz eşidək. Söz tapılan kimi qayıdırsınız, o birisilər gedir. Əgər gördünüz ki, tapa bilmirlər, eşidirsinizmi? Bəli. Gördünüz ki, başa sala bilmirlər, tapa bilmirsiniz, mən orada baxacam, özüm deyəcəyəm ki, pas, yəni qayıdın dala. Özüm qayıtaracam ki, o birləri geçsin. Aydındır mı? Bəli. 120 saniyə vaxtınız var. 2 dəqiqə. Və... Kim daha çox tapdı, o da daha çox xal qazanır. Aydındır. Hazırıq. Bu tur üçün 120 saniyə vaxtınız getdi. Yox. Gözəl. Sözlər bu hərfi ilədir. Sən çox gözəlsən, figuralsan, cazibədarsan. Bəhşi. Balıq kimisən? Balıq. Balıq ətlisən. Sözlər bu hərfi iləndir. Balıq. Bədən. Balıq. Uçan. Uçan adam. Nə? Tərəzi. Pas! Gəlirik, gəlirik. Sözlər yalnız bu hərfi ilədir. Bu hərfi iləndir. Bu hərfi iləndir sözlər. Bir. Uçan. Quş. Bir. Qartal. Bir uçmaq. Qarğa. Bir usba nə? Sən uçursan. Mənə bax da. Uçursa, uçma. Bar. Sərçə. Bayquş. Bayquş. Davam elə, davam elə. Düz tapırsan. Bayquş. Uşların övrəlin deyiləndə quşu göstərdi sənə. Bayquş. Pas, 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 pas. Reşit yönəliyir. Bu hərfi iləndi sözlər. Sakallı. Şey. Çorab. Bey. Bey, bak, qayıtdıq dala. İki, getdik. Sən ki də tapdın. Mühafizəsi. Göstər də. Kimdə onu gülər? İdmançı. Mühafizə. Bu gün nədir ki? Atıram adam. O, biraz atıram. Getdi, pas! Getdi, pas! Bu, hamısı budur, hamısı budur. İnələri. Nə? Bal. Bal, bal, getdik, getdik. Yatmaq, gecə yatmaq. Balış. Balış var, getdik. Aha, bir aşağıda. Bayram. Aşağıda nə? Bir, bax, bir gün, bir. Stop! Çox təəssüf, bax, tamamdır. Bu nə idi? Çox təəssüf, bax, tamamdır. Quşla nə idi? Quşla gün deyir sənə. Sonra deyir, yəni gecə yatdı. Bu nə idi? Güldü. Gecə yatdı. Burası oxumadı. On bin növ. Yox, dalın gəl. Anlaşdınız? Anlaşdınız? Anlaşdınız. İndi mənə maraqlıdır ki, kapitan özü bülbülü necə başa salardı? Ən gözəl budur. Ən rahatı baldır. Balı başa salsın, zəhmət olmasın. Bülbülü necə başa salardı? Qəfəsdə oturub mahnı oxu. Yox, bülbülü ən yaxşı. Bağlı belə, belə nəsə bir şey. Olmaz ağzı. Səs çatmaq olmaz. Olmaz. Olsun. Beləliklə, bu turda daha çox söz tapan siz oldunuz. 3 hal qazandınız. Deyil bu düş bucağı. İlərdədir, üç bacı hələ də evlədir.
Hal-hazırda çox maraqlı bir turumuz var. Keçən verilişdə bu turu görməmişsiniz, amma bu verilişdə var. Bu turun adı məşhur balışlardır. Başlayırıq. Dəyərli dostlarımız, bu turda vacib olan odur ki, siz dairə cızacaqsınız. Fırlan. Və fırlana-fırlana mən sizə sualı səsləndirəcəyəm. Sualı eşitdikdən sonra doğru cavab olan isim toxunulmaz qalmalıdır yerində. Bax, gördünüz balışlara baxın. Bəli. Doğru cavab qalmalıdır toxunulmaz şəkildə. Kim onu götürsə, oyunu tərk edir, o birləri yarışır. Sonda hansı komandanın nümayəndəsi qalib olsa, öz komandasına 5 xalı qazandıracaq. Eduardı hər kəs tanıyır. Alqışlayırıq bizim dəyərli idmançımız Eduard. Respublikan xalqası Nəzakət xan Teymurova. Və üçüncü Rauf. Bəli, 40 dərəcə, mənfi 40 dərəcə. Gövhər xanım, bizim dəyərli bəstəkarımız. Manana. Və bizim divamız Aygün xanım. Stop kəlməsi ha vaxt olacaq, bu sizin üçün olmayacaq. Sadəcə musiqi dayandıqda cavabları götürmək lazımdır, balışları götürmək lazımdır. Yes. Çalışın ki, orada qalacaq balışı götürməyəsiniz. Aydındır hər şey. Bəli. Aydındır hər şey. Qulaq asırıq. Suala qulaq asırıq, fırlara fırlara. Bunlardan kim incəsənət nümayəndəsi deyil? Fırlanırıq. Fırlanırıq, musiqi kəsinməyib. Fırlanırıq. Bunlardan kim incəsənət nümayəndəsi deyil? Fırlanırıq. Götürdünüz. Götürdük. Beləliklə bunlardan kim incəsənət deyil? Deyil. Götürüb saxlayırıq əlimizdə balışlarımızı. Deyil, götürmüşsün. Deyil. Siz balış götürməmisiniz. Yox. Beləliklə bunlardan kim incəsənət nümayəndəsi deyil? Düz tutun balışlara. Beləliklə Aygün Kazımova incəsənət adamıdır. Mənfi 40 dərəcə. Rauf. Və Manana, Gövhər xanım, Həsənzadə və Eduard. Eduard. O incəsənət adamı deyil, o qalmalıydı zalda. Beləliklə, səni təbrik edirik. Get o döşəkdən orada tamaşaçıların yanında otur. Get. Döşəkçələri qoyduq yerinə. Davam edirik, buyurun. Sual səslənir, diqqətli olun. Bunlardan kim ifaçı deyil? Yox, mən götürmüşüm. Götürmüşüm, əlimdən aldı. Yox, Nəzakət xanım Teymurov, hə. Gözüm seçmir. Hə, görə bilmədim. Bu da Rauf. Və bəli. Bəstəkar. Gövhər xanım bəstəkardır, ifaçı deyil. Amma... Düş, bıraxdım. Civanın var, get civanın olacaq. Yo, yo. Bu o deməkdir ki... Haksızlıq oldu. Mübarizə, mübarizə. Gövhər xanımı götürürsən, yeni mahnılar üzərində çalışırsınız. Buyurun. Gəl, gəl. Buuuu!
Musiqi səslənsin, dairəni cızmağa başladı. Bunlardan kim estrada müğənnisi deyil? Mənim oyunumu sən, götür, sən götür, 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 götür. Götür qızım, götür. Götür, ay sağ ol. Beləliklə, bir dəqiqə, bunlardan kim estrada müğənnisi deyil? Sevdirik. Aygün Kazımova, estrada, Rauf, Manana. Və biz uzunduq. Başınıza olsun. Nəzakət xanım estrada müğənnisi deyil. Başınıza olsun. Get, əyləş, gözlə. Alqışlar xahiş edirik. Tamaşaçıların sırasına qoşulun. Bunlardan kim Azərbaycanda doğulmuyor? Öldürdü, gəl götür. Öldürdü, get götür. Gəl götür. Beləliklə, Azərbaycanda doğulub. Bəli, doğulub. Azərbaycan doğulub, Rauf, doğulub. Azərbaycanda doğulmuyub. Amma artıq onu Azərbaycanlı hesab eləmək olar. Məncə də ona görə bunu saymayaq. Yox, təşəkkürlər, buyurun. İki az qalıb, qoyun təşəkkürlərim. Kim? Snoop Dogg'la duet demək olar ki, turlarımız bitdi və bir super oyunumuz qalıb və super oyunda hansı kapitan oynayacaq və kiminlə oynayacaq, biz bunu sizə söyləyəcək. Amma aktyor peşəsi çox geniş bir peşədir. Aktyor hər şeyi bacarır. Oxumağı, oynamağı, şeir deməyi, rəqs eləməyi və belə bir aktyor var. O da Əkbərdir. Əkbər gəlsin bura, xarşı Əkbərdən Əkbərdən bir ifa rica edəcəyik, amma bu monolog deyil, bu mahnıdır. Və Əkbərdən sonra halları elan edək.
yar yar. Neylesin bu yollar, hardasa sevgi var, bizi gezip yaktarır yar yar. Neylesin bu yollar, hardasa sevgi var, bizi gezip yaktarır yar. Bizi gezip yaktarır yar. Bizi gezip yaktarır. Bravo Ekber, teşekkürler, teşekkürler. Çok sağ olun. Rəis gözədir. Yaxşıdır. Yaxşıdır. Yaman belə səs salmışsan Azərbaycana bu rəislə bağlı. Rəislə bağlı. Nə məsələdir bu rəis? Bir də Allah görək. Mən rəisimin gülüyəm. Nə anladım? Meyhuna qovu olun mən. Rəisin gülüsən. Əsas odur ki, dipçəyi olmayasan. Nə xəbər var? Təzə xəbərlərdən nə var? İşləyirik də. Çalışırıq inşallah bir konsert vermək istəyir Allah'ın izniyle. Önümüzdəki aylarda belə deyək. İnşallah. Bir film projemiz də var, inşallah. Haradan tapdın onu? Öz rəisin olub, yoxsa yo, kimdəsə görmüşsən, eşitmişdin? Yox, sırf elə, belə deyək, fantaziyanın və belə deyək. Tətəl şuurdan doğmuş bir... Bəli, bəli, bir əsərdir. Əsərdir. Rəisin özlü xəbəri var. Rəisin özlü xəbəri var. Mən olsun, heç şey eləmiyorum. Buradan süsətdən istifadə edib rəisimə salam deyirəm, ona qurbu olun. Kamera, rəis orada oturub. Yox, mən onun gözünə baxan var, ama onun gözünə baxan var. Ay Allah, ay Allah. Beləliklə, alqışlıya, təşəkkürlərimizi bildiririk. Və təbii ki, dedik ki, Əkbərin ifasından sonra biz biləcəyik ki, hansı komanda xal itibarilə öndədir və hansı komandanın kapitanı təbii ki, super oyununa vəsiqə qazanacaq. Beləliklə, bilək hansı komandada neçə xal var. Dup. İlk öncə, aha, üç bacı komandasının xalı. Beş xal. Beş xal. Başa düşürəm ki, 5 xala belə oynayan, 50 xala oriental oynayardınız. İndi isə görək, Bermud üçbucağının neçə xalı var? 18 xal! Beləliklə, mən üzülə-üzülə bu sözü deyəcəyəm sizə, dəyərli vermiş bıçağı. Siz bu verilişin qalibisiniz. Çox. Final yarışması indi isə pul qazanmaq məqamıdır. Pulu qazanmaq üçün sən tapmalısan. Amma sənə bir nəfər tapmaqda kömək edə bilər. Bax, bu oyunun humanizm tərəflərindən biri də budur ki,
sən istədiyin iştirakçını özünə köməkçi seçə bilərsən. İstər öz komandanla, istər digər komandadan. Elə isə pul uğrunda yarışacaq. Pul yeni şənliyini keçirmək üçün uşaq evinə toplanır. Ay, nə gözəl, bravo. Həm də dünya Azərbaycanlıların həmrəylik gününü qeyd etmək üçün. Həmin o konsertdə yəqin ki, biz də iştirak edəcəyik böyük məmnuniyyətlər. Bir daha humanizm addımlarınıza görə sizə təşəkkürümüzü bildirik. Çox sağ olun, minnətdarım. Bu humanist addımlarınız çox təqdirə layiq. İndi isə kimlə süper oyunda oynamaq istəyir? Kapital. Əkbər bəylə. Bravo, təşəkkürlər, təşəkkürlər, dəyərli dostlarımız. Beləliklə, süper oyundasınız. Hal-hazırda artıq xal qazanmırsınız. Xal pula bərabərdir. Hər tapılan doğru cavab 50 xal, yəni 50 manatdır. 10 dənə ad və soyad yazısı olacaq ekranda, Əkbər. Sən yerində dayanaraq, o adı və soyadı söyləmədən, başqa sözlərlə, bəstələdiyi ola bilsin musiqi ilə, oynadığı obrazlarla, hansısa yolla başa salırsan kapitana. Kapitan doğru tapmalıdır. Həm adı, həm də soyadı. Doğru tapdıqda 50 manat yazılır. Aydındır mı? Ümid ama, tap. Beləliklə, hazırsınız. 90 saniyə vaxtınız var. Çalışın ki, daha çox pul qazanasınız ki, biz də daha çox şey edə bilək o bayramda. Başa sala bilmədiyim halda ötürə bilərəm. Pas deyə bilərsən, sonra qayıda bilərik, əgər vaxt qalsa. Beləliklə, hazırsınızmı? Hazıram. Diqqətli oluruq. Auditoriya sizi sevir və alqışlayır. Beləliklə, sizə ayrılan super oyun üçün, sizə ayrılan 90 saniyə vaxt getdi. Növbəti. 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 Pas de, pas de. Axşamınız xeyir olsun. Çalçağını aparıb, burada və indi verilişini aparıb. Aktrisamızdır. Pıçapıç. Çalçağını aparıb, indi və burada. Oktay müəllimin həyat yoldaşı. Dilara Əliyeva. Bravo, əla, növbəti. Növbəti. Bakıya gəlmişdi, güllənin altında, saatin altında konsert vermişdi açıq havada. Türk müğənni adlarını deyil, isimlərini deyil. Kimi tanırsan? Kimi tanırsan? Pas. Pas, pas, pas. Pas. Badam yesə, boylu görünər, incə bellim. Dədə Qorqutda da... Yalçın Rızazadə. Kim? Yalçın Rızazadə. Bravo. Bəli. Müğənnidir, Bakılı qız oxuyub. Bakılı, Bakılı, Bakılı qız. Pas. Stop, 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 stop. Beləliklə, obisə ayaqı da qoyar, ha? Qoyma, qoy ayaqı qoyar, bəli. Sən bizim oyunla başımızı hərərləndirdin, bax, bu şəkildə. Və indi isə, Əkbər, gəl bura. Gəl bura. Beləliklə, bu super oyunda yalnız iki doğru cavab oldu. Hepiz başa salırdı. Sən əla başa salırdın. Hətta oturduğu stul belə başa düşdü. Və Əkbərə almışlar. Sadəcə tapmasıyla 100 xalı qazandı. Yəni 100 manat qazandı. Alqışlayırım. İllər keçir, axın olur Yanlar gəlir, dama olur, yaxın olur Məhəbbət dərdindən ömür ağın olur Ey həyat, sən nə qəribəsən Ey həyat, sən nə qəribəsən Təşəkkürlər, minnətdarıq, minnətdarıq Bəli, bəli Və beləliklə, bu yarışmada təbii ki, komanda qalib oldu Sonda süper oyun oldu və Əkbər, bravo, alqışlayıq Əkbəri sonradan da. Bu oyunun əslində hər komandada iki favoriti var idi. Əkbər idi və İlbiyə idi, çox gözəl idi həqiqətən də. Amma bu oyunun rəisi də var idi, xanımı da var idi, rəqqasiyyəsi də var idi və Susanı da var idi. Susub danışmırdı. Amma ən vacib olan odur ki, biz istirahat etdik, biz dincəldik, biz yarışdıq və 100 manatı hesabımıza yazdım. Və inanıram ki
Bəli, inanıram ki, bu şəkildə biz dekabrın sonuna qədər çox məbləğ yığa biləcəyik. Keçən oyunda da 100 manat var idi. Yəni, əsas odur ki, sonda biz uşaq evində yeni şənliyini, Dünya Azərbaycanın həmrəyli gününü qeyd edə bilək. Dədiyimiz tərzdə öz iştirakımıza. Və hər kəsə bu oyundan medal yadigar olaraq veriləcək. Təbii ki, gəl bura. Gəlsin kapitan. Hamis, təşəkkürlər. Raksana. Ekber. Müsaade gel. Bugünkü verişimiz də beləcə sona çatdı. Növbəti efirdə görüşmək ümidilə. Hər əlik.